Xoş gördük sizləri. Mən Nalə Axundova. Bugün sizlərlə DİM 2024 nəşrlərindən 20 sınaq kitabının birinci qruplar üçün olan 10-cu sınaq imtahanının izahlarını paylaşıram. Bu bölmədə bu sınaq imtahanında ölçmə, statistika, çoxluqlar, birləşmələr nəzəriyyəsi, ehtimal nəzəriyyəsi, kompleks ədədlər, fırlanma cisimləri və onların səthi və həcmi haqqında tapşırıqlarla rastlaşacaqsınız. Gedək suallara. Çalışma 1. Verilmiş bu ifadəni sadələşdirin və diqqət yetirsəz, burada bir qruplaşdırma aparsaq işimizə daha tez yarayar. Necə? 2 minus inin kubu vurulsun, 2 minus inin kubunu ayırıram, bir dənə də 2 plus ini götürərəm ayrıca. Bu ikisini 2 çıxı vur, 2 plus mötərizənkənar kubu vurulsun, 2 plusu yazaram. İndi bu ikisini bir kvadratlar fərqi kimi çıxsam, bu eləyəcək 4 çıx i kvadratı, bir də kubu vurulsun 2 plusu i kvadratı mənfi 1-dir deyə mötərizəni etdi mi 5. 5-in kubu 125, bir də vurulsun 2 üzərinə gəl i. Bu nə verir? 250 üzərinə gəl 125 i. Cavabımız D variantı. Çalışma 2. 8 i üstü 37 plus 5 i kubu ifadəsini sadələşdirək. Bilirik ki, inin 4-ə bölünən bütün qüvvətləri 1-ə bərabərdir. 4-ə bölündükdə qalıqda 1 qalırsa, bu i-yə bərabərdir. 4-ə bölündükdə qalıqda 2 qalırsa, 4n. Qalıqda 2 qalırsa, i kvadratı mənfi 1-dir. 4-ə bölündükdə qalıqda 3 qalarsa, bu i kubu, yəni mənfi i-yə bərabərdir. 37-ni bölürəm 4-ə, qalıqda qalır 1, yəni 8-i. Üzərinə gəl, i kubu da mənfi i-dir, yəni çıx 5-i, cavabımız 3 i-dir. C variantı. Çalışma 3. Verilmiş kompleks ədədi müəyyən edin. 2 bölünsün 3 çıx i-ni, surət və məxrəcini vururam 3 plus i-yə. 2-ni vururam 3 plus i-yə. Məxrəci kvadratlar fərqi kimi çıxsaq 9 çıx i kvadratı, surət 6 plus 2. Yəni 10-da 6, üzərinə gəl 2. Ayrı-ayrı kəsirlərdə yazsaq 0-da 6 plus 0-da 2 idi. Cavabımız A variantı. Çalışma 4. Verilmiş 5 üzərinə gəl i kompleks ədədinin qoşması ilə, bu z-dirsə, z-in qoşması 5 çıxılsın i-dir. 5 çıxılsın i ilə tərsinin hasilini tapın. Tərsi də bu deyilmi? 1 bölünsün 5 üzərinə gəl i. Yəni 5 üzərinə gəl i-ni də vururuq 5 çıxılsın i-yə. Həmin bu 5 çıx i də vururuq 5 çıxılsın i-yə. Məxrəci kvadratlar fərqi kimi çıxsaq 25 çıx i kvadratı, surətdə normal 5 çıx i-nin mötərizənkənar kvadratı kimi açaq. 25 çıx 10-i, üzərinə gəl i kvadratı, yəni i kvadrat mənfi 1-dir deyə 24 çıx 10-i bölünsün 26. Ayrı-ayrı kəsirlərdə yazsaq 26, 24 çıx 26, 10-i, bu da bərabərdir. 13-də 12 çıxılsın, 13-də 5 i. Baxaq, belə bir cavabımız B variantında. Çalışma 5. Kombinizon 7-dən 3. Bundan sadə nə tapşırıq? Plus permutasiya 5-dən 5. 7-dən 3 neçəyidir? 7 faktorial bölünsün 3 faktorial vur 4 faktorial. Permutasiya 5-dən 5 5 faktorialdır. 4 ilə 7 ixtisar getsə 5 vur 6 vur 7 ki 3 faktorial 6-dır, ixtisar gedir. Geriyə qalır 35 plus 120 bərabərdir 155. Y variantı. Çalışma 6. Verilmiş tənliyin kompleks köklərini tapın. X kvadrat çıxılsın 6x üstə gəl 25-in. Birinci diskriminantını tapıram. D 36 çıxılsın 100. Mənfi 64-dür. Mənfinin yerinə i kvadrat yazsam, olacaq 64 i kvadratı. Onda köklər bu deyilmi? Mənfi b plus kökdə d. Bölünsün 2a. Yəni mənfi b-imiz 6-dır. D-dən 64 i kvadratdan 8-i çıxır. Böl 2. Ayrı-ayrı kəsirlərdə yazsam 3 plus 4 idi. İkincisi onun qoşması olan 3 çıxılsın 4 idi.
Yəni 3 plus minus 4 iyimiz harda var? 3 plus minus 4'e. Cevabımız D variantı. Çalışma 7. Hansı bərabərlik doğrudur? 1 kvadrat metrimiz 10 üstü 4 kvadrat santimetrdir. Amma burada 10 üstü 2'dir. Bu değil. 1 kub desimetrimiz bəli 1 litrdir. Və 1 milligram bərabərdir. 10 üstü mənfi 6 kilogram. Düzdür? Çünki 10 üstü mənfi 3 qram eləyir. Bu da bərabərdir 10 üstü mənfi 6 kilogram eləyəcək. Deməli, cavabımız 2 ilə 3'dür. Y variantı. Çalışma 8. Binomial əmsallarının cəmi 256 olan binomun ən böyük binomial əmsalını tapın. Binomial əmsalların cəmi 2 üstü n ilə hesablanır. Bu 256'dırsa 2 üstü n 2 üstü 8'dir. N'imiz 8'dir. Bu arada binomial əmsalların cəmi düzdür. 2 üstü n'dir. Misal üçün bizə verilib ax plus by üstü n'in binomial əmsalların cəmini tapın. 2 üstü n. Tək yerdə duran binomial əmsallarının cəmi. Bu 2 üstü n minus 1'dir. Cüt yerdə duran binomial əmsallarının cəmi. Bu da 2 üstü n minus 1'dir. Amma əmsallar cəmi deyilsə a plus b üstü n'dir. Əgər ki burada plusdursa, mötərizənin içində plus yazırıq, minusdursa minus yazırıq. A plus minus əmsallarının cəmi bir də qüvvət nəticəsi o. Yaxşı, indi n 8'dirsə, ən böyük binomial əmsal kombinizon 8'dən tam orta aradır 4. Yəni 8 faktorial böl 4 faktorial vur 4 faktorial. 4 ilə 8 ixtisar getsin. Burada 1, 5, 6, 7, 8 qalır. 4 faktorial 24 deməkdir. 5 vur, 6 vur, 7 vur elə 8'i yazıram. 8 ilə 24 getsin. 3, 3 ilə 6 gedir. 2, bu da bərabərdir. 70'dir. C variantı. Çalışma 9. Verilmiş bu ədədlər sırasının modası ilə ən böyük fərqinin hansını tapın. Modası ən çox təkrarlanan 7'dir. Və ən böyük fərq bərabərdir. Ən böyük neçədir bunların içində? Baxaq 21. Ən kiçiyi 3. 21 çıxı 3 18'dir. Bizdən də bu ikisinin hasili soruşulur. 18'e vururam 7'ye. Cevabımız 126'dır. Y variantı. Çalışma 10. A və B çoxluqları üçün NA 13'dür. Bu A çoxluğu olsun, bu B çoxluğu olsun. A çoxluğunun 13 elementi var. B çoxluğunun 20 elementi var. Kəsişmənin 7 elementi var. NA birləşmə B plus NA çıxılma B-ni tapın. Baxın, 13'dən 7'si çıxsın, bu isə A çıxılsın B-dir. Bu isə A kəsişmə B-dir. Bu isə B çıxılsın A-dır. Ümumi hamısı A birləşmə B-dir. 13'dən 7'sin çıxsın, bu hissəyə qalır 6, düzdür? Yəni A çıxılsın B-nin elementlərinin sayı 6'dır. Bəs 20'dən 7'sin çıxsın, bura 13 qalırmı? B çıxılsına 13'dür. Bəs A birləşmə B bərabər deyilmi? 6 üzərinə gəl, 7 üzərinə gəl, 13, 26. Bu üçün də cəmi A üstə gəl, yəni A birləşmə B-dir. Aynen B-nin birləşməsinin 26 elementi var, üstünə də 6'nı gəlirəm, cavabımız 32'dir. A variantı. Çalışma 11. X üzərinə gəl, 1 bölü X üstü 14 ayrılışında X üstü 10'un əmsalını tapın. Kombinizon 14'dən n olur. 1 bölü X'in qüvvəti, bu ikisinin fərqi olur. Birincinin qüvvəti. Baxın, sağ olur, ikincinin qüvvəti. Fərq yoxdur, onlardan biri zaten toplamadır. O ikisinin fərqi olacaq, birincinin qüvvəti bərabərdir. Kombinizon 14'dən n vur. X üstü deyir 10 olsun. Yəni bu ikisinin hasilini X üstü 14 çıxın, böl X üstdən bərabər X üstü 10. X üstü 14 çıx 2n. Əsasları n olan hədləri böldükdə qüvvətlər çıxılır. X üstü 10'dursa 14 çıxılsın 2n 10'dur. 2x'imiz 4'dürsə x 2'dir. X 2'dirsə bizə nəyi soruşur? X üstü 10'un əmsalını soruşur. Deyir yəni kombinizon 14'dən 2'ni hesapla. O da 14 vur 13 böl 2'dir. Cevabımız 91'dir. Y variantı. Çalışma 12. Katetləri 9 və 12 olan düzbucaqlı üçbucağın
Kiçik katet ətrafında fırlanmasından alınan fiqurun həcmini tapın. Katetlərindən biri 9-dur, digər 12-dir. Deyir, bu kiçiyin ətrafında fırlanmasından, yəni konusun hündürlüyü 9-dur, radiusu 12-dir və bizdən həcmi soruşulur. 3/1 pi r kvadrat h. Baxın, hansının ətrafında fırlanıb deyirsə, o hündürlükdür. Digər katet hansı fırlanırsa, o radiusdur. 3/1 pi vurulsun 12'nin kvadratı vur. Hündürlüyümüz 9. Bu da bərabər. 3 ilə 9 ixtisar getsin. 3. Neçədir bu? 432 pi. Yəni B variantı. Çalışma 13. Oturacağının radiusları biri 8'dir, digəri 10'dur. Hündürlüyü 6 olan kəsik konusun həcmini tapın. Konkret düsturdur. 3/1 pi h vurulsun böyük yer kvadrat plus böyük yer kiçik yer plus kiçik yer kvadratı. Yəni 3/1 h pi h'ımız neçə idi? 6. Erin biri 10'dur. Kvadratı 100'dür. Plus 10 vur 8 80 plus 8'in kvadratı 64. Bu ikisini ixtisar aparaq 2 qalsın. Bu neçə eləyir? 244 mü? 244'də 2'ye vurduqda 488 pi'dir. Y variantı. Çalışma 14. Radiusu R olan kürə üçün hansı təklif doğrudur? Baxın, kürənin həcmi 3/4 pi r kubu. Bu düzdür. Kürənin səthinin sahəsi 4 pi r kvadratı. Bu da düzdür. Kürənin böyük kəsiyi onun öz, baxın, diametrindən keçən müstəvi kəsiyidir ki, sahəsi ilə pi r kvadrat. Yəni öz radiusuyla hesablanır. Yəni 3 də düzdür. Cavabımız A variantı. 1-də 2-də 3 də doğru variantdır. Çalışma 15. Radiusu 17 olan kürənin mərkəzindən, bu olsun bizim kürəmiz, mərkəzindən 17 santimetr məsafədə 15 santimetr məsafədə müstəvi keçibdir. Həmin kəsiyin sahəsini tapın. Bura 17-dir. Gətirib birləşdirsəm, fikir verin, belə bir düzbucaqlı üçbucaq üzərində işləyəcəyik. Bura R-dir. R kvadratı bərabər deyilmi? 17'nin kvadratı çıx 15'in kvadratı. 289 çıxılsın 225. Bu da bərabərdir 64. Bizdən də soruşulur. Həmin kəsiyin sahəsi pi r kvadratı. Bu da bərabər 64 pi'dir. B variantı. Çalışma 16. Səthinin sahəsi 108 pi olan yarımkürənin həcmini hesablayın. Yarımkürənin səthinin sahəsi 3 pi r kvadratdır. Nəyə görə? Baxın, yarımkürə deyəndə, baxaq burada bizim yarımkürəmiz necə formalaşar. Bu olsun bizim yarımkürəmiz. Baxın. Bizə lazımdır bu hissənin, fikir verirsinizmi? Bu hissənin səthinin sahəsi, yəni kürənin yarısı. Kürənin səthinin sahəsi 4 pi r kvadratdır. Yarısı elədir 2 pi r kvadratı. Bir də üzərinə gəldi. Aşağının sahəsi. Aşağıda pi r kvadratdır. Bu da eləyir 3 pi r kvadratı. Həmin o 3 pi r kvadratı 108 pidirsə, r kvadratı 36'dır. R'imiz 6'dır. Bizdən də kürənin, həmin bu yarım kürənin həcmi soruşulur. 3'də 2 pi r kubu. Bu da bərabərdir. 3'də 2 pi vurulsun. 6'ın kubu 216. İxtisar aparsam 3 ilə gedirmi? 72. Vurduqda da eləyəcək 144 pi'dir. Cavabımız Y variantı. Yenə sadə suallardan biri. Yəni birinci qrup üçün açıq deyim ki, çətinlik dərəcəsi çox sadə olan suallardır. İndi bəziləriniz olar ki, deyəsiniz ki, müəllim, siz başqa prizmadan baxırsınız, bu bizim üçün çətindir. Amma yox, mən statistikaya görə deyirəm ki, illər ərzindəki qruplar üzrə imtahanlarla müqayisə edirəm, sınaq imtahanları ilə müqayisə edirəm. Düzdür, mövzu sınaqlardır bu. Amma ki, yenə də ki, sadə suallar içində çoxdur. Yəni, çoxsu buraxılış tipli belə suallarımız vardı. Hündürlüyü 12, oturacağının radiusu 5 olan silindrin həcmini tapın. Silindrin həcmi hansı düsturdur? Pi r kvadratı vurulsun h. Yəni, bunu demədən keçməyim də, bunlarda probleminiz vardısa, bunu aradan qaldırmaq üçün mütəmadi üzərinizdə işləyin. Ola bilsin ki, bu cür asan
verib də, yəni siz çox rahatlaşarsınız ki, burada belə asandırsa, ola bilsin ki, blok imtahanında bu tipli düşər. Yox, sağ göstərib sol vurma məsələsi olar. Ona görə çalışın, həm bunları işləyin, həm əlavə vəsaitlərdən istifadə edin, dilin öz bazasını çox mükəmməl mənimsəyin. Ümumiyyətcə, nə qədər çox test işləsəz, nə qədər test işləmə bacarığınızı formalaşdırsaz, əmin olun ki, imtahanda sizə çox rahat olacaqdır. Çünki vaxtı idarə edə biləsiniz, düsturları çox bilsəz, ağlınıza həll yolları daha tez gələcəkdir. Bu da sizin uğurlu nəticənizə gətirib çıxaracaqdır. Tamam, qaydaq onda. Tapşırığımıza radiosu bizə veribdir 5-dir, hündürlük 12-dirsə, bu da 25 vurulsun 12. Neçədir bu? 400, o da 300. Cavabımız 300 pidir. B variantı. Çalışma 18. Baxın, 18-in özü adi buraxılış imtahanı sualıdır. İllər öncə buraxılış imtahanına düşən suallardan biridir. Yan səthinin sahəsi 70 pi olan silindrin ox kəsiyinin sahəsini tapın. Esyanla SOX arasında belə bir əlaqə düsturu var. Düzdür, 2 pi RH-dır, amma eyni zamanda SOX vurulsun pidir. SOX bərabərdir. Esyan bölünsün pidir və yaxud da ki 2RH-dır. Baxın, bunun yanından pini götürün, olacaq ox kəsiyinin sahəsi. Yəni cavabımız 72-dir. Çalışma 19. Yenə sadə suallardan biri. Oxşar konuslardan birinin tam səthinin sahəsinin digərinin tam səthinin sahəsinə olan nisbəti 16-dır. Bu k kvadratıdır. Bilirik, oxşarlıq əmsalımız sahələrdə k kvadratıdır. Birinci k tapıram 4. Həcmlər nisbəti bərabərdir k kubudur. Bizdən də həcmlər nisbəti soruşulur. 4-ün kubu 64-dür. Y variantı. Çalışma 20. Demək, sahəsi 40, perimetri 26 olan düzbucaqlının böyük tərəf ətrafında fırlanmasından alınan cismin həcmini tapın. Yəni, A vurulsun B 40-dır, 2 vurulsun A plus B bərabərdir 26-dırsa, onda AB hasilimiz 40-dır, A plus B cəmimiz 2-yə bölsəm 13-dür, əvəz etsəm də B 13 çıx A, əslində bunun artıq şifahi, əminəm ki, fikirləşdiniz ki, bu 5 ilə 8-də, amma əsaslandırmaq lazımdır. Gətirib birinci tənlikdə yerinə yazsaq, A vurulsun 13 çıxılsın A bərabərdir 40, 13A çıx A kvadratı 40-dırsa A kvadrat çıxılsın 13A plus 40-ı ayırsam vuruqlarına çıx 8, çıx 5. Hasili 40 cəmi mənfi 12 olan ədədlər. Ya ədədimiz 8-dir, ya da A ədədimiz 5-dirsə. Əgər biri 8-dirsə, digər 5-dir. Baxın, burada yerinə yazsam və ya burada yerinə yazsam, A 8 olsa B 5-dir. Yox, A 5 olsa B 8-dir. Mənə lazımdır böyük tərəf. Deyir ki, böyük tərəf ətrafında fırlanmasından. Yəni 8 durub, 5 onun ətrafında fırlanır. Belə bir silindr əmələ gəldi. Bizdən də soruşulur silindrin həcmi. Və pi r kvadratı vur, h-dır ki, h-ımız burada 8, r-imiz 5-dir. Bu da pi vurulsun. R kvadratımız 25, 8-ə də vuranda cavabımız 200 pidir. A variantı. Çalışma 21. Konusun doğranı 12 olub, oturacaq müstəvisi ilə verilib 30 dərəcəli bucaq əmələ gətirir. Bunu bir adlandıraq. S-dir, A-dır, B-dir. Bu bucaq 30-dur, 12-dir. Bizdən konusun həcmi soruşulur. 3-də 1 pi r kvadrat vur h. S-dən belə bir perpendikulyar yendirsək, baxın görün, 30-un qarşısı 6, 60-ın qarşısı 6 kökdə 3 deyilmi? H-ımız 6-dır, R-imiz 6 kök altında 3-dür. Gətirib burada yerinə yazsaq, 3-də 1 pi vurulsun. R kvadratımız eləyir 108 vur, h-ımız 6-dır. Cavabımız 216 pidir. A variantı. Çalışma 22. Ox kəsiyi bərabər tərəfli üçbucaq, hündürlüyü 6 olan konusun bizdən soruşulur tam səthinin sahəsini tapın. Bu olsun bizim konusumuz. Ox kəsiyi bərabər tərəflidir. Bu bucaq 60-dır, 60-dır, bu da 60-dır. ABC yazaq buna.
hündürlüyü verilib bizə 6-dır. Tam səthinin sahasını tapın. Estamın düsturu bu deyilmi? Pi vurulsun R plus L. Əgər 60-ın qarşısı 6-dırsa, 30 dərəcəli bucağın qarşısı AO, yəni buradakı R 6 bölü kökdə 3 deyilmi? Yəni 2 kökdə 3. Bəs belə bir düzbucaqlı üçbucaqda 30-un qarşısı 2 kökdə 3-dürsə, hipotenuz 4 kökdə 3 deyilmi? Onda pi vurulsun R 2 kökdə 3-dür. 4 kökdə 3 ilə də 2 kökdə 3-ün cəmi 6 kökdə 3. 6 kökdə 3-ü vuranda 2 kökdə 3-ə. Bu da bərabərdir 36 pi'dir. C variantı. Çalışma 23. 4 çıxılsın, 3 vurulsun, 5 plus 2 deyər kompleks ədədinin həqiqi hissəsini tapın. Gəlin ötərcən normal çox əddiyə vurduğumuz qayda ilə vurub açaq. Çıx 15'i, çıx 6'nın kvadratı. I kvadratı -1'dir deyə bu toplu olacaq. 20 ilə də bu topla 6'nı topladıq. 26 çıxılsın 7. Bizdən də həqiqi hissə soruşulur. RZ bərabərdir 26. Tutaq ki Z-dir. Cavabımız 26'dır. Çalışma 24. Verilmiş ədədlər sırasının medianı ilə ədəd ortasının fərqinin modulunu tapın. Əgər median söhbəti varsa, onda kiçikdən böyüyə doğru yazırıq. 7'dir, 8'dir, 19'dur. Median. Ortada hansı durub odur? 7. Ədəd ortası, ədədi orta. 2 plus 3 plus 7 plus 8 plus 19'u böləcəm 5'ə. Toplasaq 39 eləyirmi? 39'u bölürəm 5'ə. Bu 7,8. Bizdən də fərqinin modulu soruşulur. Bu da bərabər 0,8. Çalışma 25. Mağazada 4 növ şahmat. 4 şahmat. Demək 6 növ nərd və 5 növ futbol topu var. Futbol. Deyilir ki, alıcı bir futbol topu, bir dənə bundan və bir şahmat və ya nərd taxtasını neçə üsulla seçə bilər? Deyir ki, bir futbol topu olsun, yəni kombinezon 5'dən 1, amma şahmatla nərd taxtası ya olsun ya bu olsun. Yəni ikisi birlikdə 10 ədəd deyil, kombinezon 10'dan 1. Bu da bərabər 5'dən 1 5'dir, 10'dan 1 10'dur. Cavabımız 50'dir. Fikir verin, və deyiləndə vurduq. Şahmat və ya nərd ikisini topladıq, və yalar olan yerdə toplayırıq və deyiləndə də burada vurma əməlini tətbiq elədik. Cavabımız 50'dir. Çalışma 26. Belə bir silindrimiz olsun. Yəni, baxaq silindirdirmi? Diqqətimizdən qaçar. Silindir. Deyilir ki, belə bir silindrin mərkəzindən radiosu verilib 41'dir, hündürlüyü də 20'dir. Oturacağının mərkəzindən 40 cm məsafədə bir oxuna paralel müstəvi kəsiyi keçirilibdir. Bu olsun oxu, bu da olsun oxuna paralel müstəvi kəsiyi. Baxın, işləyəcək belə bir, bunun hamısı rəngləndi, bircə dəqiqə. İşləyəcək belə bir düzbucaqlı üzərində. Bizdən soruşulur, həmin bu müstəvi kəsiyinin ABCD-nin sahasını tapın. O nöqtəsindən müstəvi həmin o kəsiyə qədər məsafəni bizə verib 40'dır. Onu verib radiosu 41'dir. Baxın, əvvəlcə işləyəcəm belə bir yaşıl üçbucaq üzərində. Bura bir M nöqtəsi deyirəm. Baxın, birinci araşdırıram AM-i. AM ilə M-də bir-birinə bərabərdir. Çünki çevrənin mərkəzinə vətərə qədər məsafə o vətəri yarıya bölür və perpendikulardır qədər məsafə deyəndə işləyirəm birinci üçbucaq AM onun üzərində. Bu bərabərdir. Kök altında 41'in kvadratı çıx 40'ın kvadratı. Bir dəfə çıxıram, bir dəfə toplayıram 9. Əgər AM 9'dursa, onda
MD də 9-dur. Bunda AD-nin uzunluğu 18-dir. Bizdən də kəsiyin sahəsi soruşulur. ABC-də. Bu da bərabər hündürlük 20-dir. Vurulsun 18. Cavabımız 360-dır. Çalışma 27. Uyğunluğu müəyyən edin. Düzbucaqlı üçbucağın hipotenuzu ətrafında fırlanmasından alınır. Əgər katet ətrafında fırlanması desəydik, konus deyəcəkdik. Düzbucaqlının tərəfi ətrafında fırlanmasından alınır. Əlbəttə ki, bu silindirdir. Ox kəsiyi bərabər yanlı üçbucaqdır. Bu konusdur. Hündürlüyü oturacağının radiusuna bərabər olduqda, həcmi eyni radiuslu kürəyin həcmindən 4 dəfə kiçik olur. Demək, hündürlüyü radiusuna bərabər olduqda, bu da silindirə baxaq. V silindir pi r kvadratı vurulsun h-dır ki, bu olacaqdır r kubu pi. Bizə nə deyir? Kürəyin həcmindən 4 dəfə kiçik olar, bu deyil. Demək, piramidada 3/1 pi r kubu olacaqdır. H-ın yerinə r yazsaq. Düzdür? Çünki konusda bu deyilmi? 3/1 pi r kvadratı vur h-dır. H-ın yerinə r yazsam olur 3/1 pi r kubu. 4 dəfə kiçik olurmu kürəyin həcmindən? Kürəyin həcmi də budur. 3/4 pi r kubu. Onda konusa eyni zamanda D aiddir. Və həcminin səthinin sahəsinə nisbəti radiusunun 1/3-nə bərabərdir. Səthinin həcminin, yəni 3/4 pi r kubunun səthinin sahəsi 4 pi r kvadratına nisbəti 4 pi'lər gedir. Geriyə qalır radiusun 3/1'i. 2 eyni zamanda Y aiddir. Demək, necə oldu? 1B'dir, 2Y'dir, 3D, DC'dir. DC. Çalışma 28. A və B paralel düz xətləri üzərində uyğun olaraq 5 və 7 nöqtə qeyd olunub. Təsadüfi olaraq seçilmiş 3 nöqtənin üçbucağın təpələri olması hadisəsinin ehtimalını tapın. Baxın, əgər A düz xəttində, orada 5 dənə nöqtə var. 2 nöqtə götürsəm, onda B-dən, yəni 7-sindən birini götürməliyəm. Fikir verin. Belə bir düz xəttdən bilirik ki, 3 nöqtədən bir üçbucaq əmələ gələcəkdir. Bir düz xətt üzərində olmayan 3 nöqtə. Əgər mən buradan bir nöqtə götürsəm, aşağıdan ikisini götürməli olacağım. Yox, əgər ki, plus aşağıdan 7-sindən 2 nöqtə götürsəm, həmin o 5-indən bir nöqtə götürməliyəm. Bu üsuludur, amma ehtimalın deyil. Cəmi 12 nöqtədir, 3-ünü seçmə eləməliyəm. 5-dən 2 10-dur, 7-dən 1 7-dir, 7-dən 2 21-dir, 5-dən 2 5-dir. Bir də bölünsün 12-dən 3, 12 faktorial böl 3 faktorial vur, ikisinin fərqi 9 faktorial. İxtisar getsə 12 ilə 9, geriyə nə qalır? 10, 11, 12, 3 faktorial 6-dır, qalxır yuxarı. 70 ilə də 105-i toplasam, bu edir 175, 6 ilə 12 gedir. 2, 5-ə, 2, 5-ə, neçə dəfə düşür? 3, o da 35, cavabımız 44-də 35-dir. Çalışma 29. Daxilinə çəkilmiş kürənin verilib həcmi 288 pi olan silindirin tam səthinin sahəsini tapın. Baxın, əgər silindirin daxilinə kürə çəkilibsə, növü bərabər tərəfli silindirdir. Yəni, bunu düzəldək. Tamam, növü bərabər tərəfli silindirdir. Bərabər tərəfli silindirin radiusu hündürlüyünün yarısıdır, yəni h 2-yə bərabərdir və daxilinə həmişə kürə çəkmək olar. Çünki ox kəsiyi kvadrat olur. Daxilinə kürə çəkmək mümkündür və ya tərsinə deyilərsə ki, daxilinə kürə çəkilib. Növünə görə bərabər tərəflidir. H 2-yə bərabərdir. Kürənin radiusu elə silindirin oturacağının radiusuna bərabərdir. 3/4 pi r kubunu bərabər eləsək 288 pi-yə, onda r kubu bərabərdir. Sağlı sollu ixtisar aparsam 72, çarpaz vursam 216. Onda radiusumuz olacaq 6. R 6-dırsa h 12-dir. Bizdən də səthinin sahəsi soruşur. S tamın düsturu 2 pi r vurulsun r plus h. Yəni 2 pi vurulsun 6 vur. 6 ilə 12-nin cəmi. Cavabımız 12-ni vuranda
10 neçə? 8-ə, yəni 216 pidir. Çalışma 30. İspat edin ki, ox kəsiyi bərabər tərəfli üçbucaq olan konusun daxili çəkmiş kürənin həcminin konusun həcminin olan nisbəti 9-da 4-ə bərabərdir. Bu olsun bizim konusumuz. Daxilinə də kürə çəkək. Baxın, elə bil ki, ox kəsiyinin daxilinə çevrə çəkilmiş kimi. Yəni, həmin bu kürənin V, R kürə bərabərdir. R üçbucaq ABC-dir. Bizə də deyilir, konusun daxilə çəkilmiş kürənin həcminin, yəni V kürənin V konusu olan nisbəti bərabər 4-ün 9 olduğunu göstərir. Bilirik ki, ox kəsiyi bərabər tərəfli üçbucaqdırsa, bunlar 2R2R-dir. Düzdür? Hündürlüyü çəksən buradan, bu bucaq 60 dərəcədirsə, yuxarı 30-dur. Belə bir üçbucaq üçün, hamısı rəngləndi bircə dəqiqə. Belə bir üçbucaq üçün 30-un qarşısı R-dir, 60-ın qarşısı R kök altında 3-dür. Və kürəyin yerinə 3-də 4 pi R kubu. İndi R nə olacaq burada? Sizcə R bu deyilmi? Düsturumuz bərabər tərəflinin daxilinə çəkmiş çevrənin radiusu. A kökdə 3 böl 6-dır. Anında yerinə, burada 2R rol oynuyor. 2R yazıram. 2R kökdə 3 böl 6. Yəni R kökdə 3 bölünsün 3-dür. Gətirib burada yerinə yazsam. 3-də 4. Düsturumuz pi R kubu deyilmi? Pi bu ədədin kubu. R kubu vur kökdə 3-ün kubu. 3 kökdə 3 böl 27. Bölünsün. V konus. Konusun həcmi 3-də 1 pi R kvadratı vur. Haşımız da burada R kök altında 3-dür. Baxıram nələr ixtisar gedir. Bu 3-dən bu 3 gedir, pirlər gedir, R kubları gedir. Hətta kökdə 3-lər də gedirmi? Bu kökdə 3 ilə də bu kökdə 3 gedir, bu 3 ilə də bu 27 gedir. Geriyə nə qalır? 4-ün 9 olan nisbəti. Bu da bizim isbatımız. Bununla da biz sizinlə sınaq 10-un 30 sualın 30'unu da izahlarını yekunlaşdırdıq. Hələlik bu qədər. Gələn videolarda görüşərik. Sağ olun.